Şəhid polkovnik İlqar Mirzəyevin ailəsinə mənzil verildi. İyulun 14-ü Tovuz istiqamətində gedən döyüşlərdə polkovnik İlqar Mirzəyev qəhrəmancasına şəhid olub. Prezident İlham Əliyevin tapşırığına əsasən, Tovuz rayonu istiqamətində döyüşlərdə şəhid olan hərbi qulluqçuların ailələrinin hər tərəfli diqqətlə əhatə olunması və onlara yüksək qayğı göstərilməsi istiqamətində addımlar atılır. Şəhidin qardaşı Rafael Asadulov bildirdi ki, polkovnik İlqar Mirzəyev vətən sevgisi ilə yaşayırdı və ön cəbhədə qürurla xidmət edirdi. Mənim qardaşıma, polkovnik Mirzəyev İlqara, 4 otaqlı mənzil dünən təqdim olundu. General Mayor Rasim Babayev şəxs özü təklif buyurmuşdu. Polkovnik Ələkbərov Mehman müəllimlə bircə. Və prezident tərəfindən 4 otaqlı mənzil, 7-ci mərtəbə, çox gözəl bir yerdə, məkanda, Yasamal rayonunun asan xidmətinin yaxınlığında. Ev tam təmirli olacaq və təqdim olunacaq. Mənim qardaşımın ailəsinə. Müsahibim şəhidin həyat yolundan da danışdı. O bildirib ki, Ali Hərbi Məktəbi də fərqlənmə ilə bitirmişdi. Çox seçilirdi. Çox gözəl savadı var idi, yaxşı çalışqan idi. Elə o vaxtdan onun hiss olunurdu, o gözəl insan seçilirdi artıq. Hər tərəfli savadından, vətəni sevməyindən, oturuşundan, duruşundan, tərbiyəsindən. Müxtəlif vəzifələrdə çalışdı. Orada da bir neçə onun mükafatı var idi. Aprel döyüşlərində müvəffəqiyyətlə iştirak edirdi və baxmayaraq ki, o hərbisə komandiri idi. Məsəl üçün, döyüş nizamın əməsinə uyğun o 5 kilometr, 10 kilometr arxada da həmən o döyüşü, ateşini idarə edə bilərdi. Ancaq o əskərdən birlikdə ön xəttdə, ön səngərdə idi aprel döyüşündə. Siz təsəvvür edin, 10 dəqiqəlik o maşından çıxmışdı və göstəriş verəndə həmin anda həmin maşına düşman tərəfindən mərmi düşmüşdü. Qeyd edək ki, şəhid polkovnik İlqar Mirzəyev 2-ci Fəxri xiyabanda dəfn edilib. Xatırladıq ki, Tovuz rayonu istiqamətində gedən döyüşlərdə şəhid olan bütün hərbi qulluqçuların ailələrinin qayğıları öyrənilir və onların həlli istiqamətində də addımlar atılır.